istiqanlı deyil. Ürəyin palov tutub, dedin sən istiqanlı deyil. Dünyanın sən işinə bax, dostun ilə nişanlı deyil. Etmirəm mən hazır rəftar, sənə xatir gözürəm. Etmirəm mən hazır rəftar, sənə xatir gözürəm. Ləzzətli səs sonra qoyub, elə bir sözü deyib, ləzzətli səs sonra qoyub. Kişilər sırğa taxıb, qadınlarda papa qoyub. Tərsinə dövr eləyir, indi ki dövran görünür. Tərsinə dövr eləyir, indi ki dövran görünür. Hər üstündə başım gedir, təkərdə yatdım mən. Özdəki hər səfərdə yatdım mən. Birinə soxub içərdə yatdım mən. Alaqa qoyu da eybəcər üstündə. Alaqa qoyu da eybəcər üstündə. İmam Hüseyin şəhid olur. Biz də yaz saxlayarıq matəm əza torpağına. Biz də yaz saxlayarıq matəm əza torpağına. Mən sözünü deyən hər ortağa meyxanada ortağam. Mənəvi yüksəkdə olub qoy cəhətdən alçağam. Mənəvi yüksəkdə olub qoy cəhətdən alçağam. Gör nə qədər əsr qabaq qeybə gedibdür ağam. Zühr edəcək imam zaman möcüzə şəklindədir. Zühr edəcək imam zaman möcüzə şəklindədir. Yoxdursa sənin nəfsivi qat iştaha. Təbim gəlsə bir nədir mən söyləyərəm bir daha. Təbim gəlsə bir nədir mən söyləyərəm bir daha. Nəfəs alırsansa əgər şükür eylə Allaha. Hər saat, hər dəqiqə, hər an möcüzə şəklindədir. Hər saat, hər dəqiqə, hər an yox izbinə yolundan amma döndü. 100 il arzu eylədilər, 50 il sonra öldü. Həzrəti Peyğəmbərimiz əli ilə ayı böldü. Allah aman, Allah aman möcüzə şəklindədir. Allah aman, Allah aman möcüzə Əhl-i beyti öldürən hilə kələklərdə qalıb. Yarımın son qoxusu əhl-i küləklərdə qalıb. Allaha həmd ola ki, hələ də ürəklərdə qalıb. Ya Hüseyn kəlməsi dillərdə məhərrəmdə keçər. Ya Hüseyn kəlməsi dillərdə məhərrəmdə keçər. Meyxanəmizin simboludur, məclisi meydanlar. Şair deyilən qoymalıdır salcanı meydanda. Mən üçün belə də fərqi yoxdur, bəhil deyə oynaq. Kimlər ki, güya sıxmış idi nurlanı meydanda. Mən üçün belə də fərqi yoxdur, bəhil deyə oynaq. Kimlər ki, güya sıxmış idi nurlanı meydanda. Mən şairəmsə sözlərimi silahdır fərz eylə. Ol kəlmələrimlə edirəm üsyanı meydanda. Kimlər qalacaqsa belə meydanda vuruşsunlar. Qurban mənə lazım deyil, üsyan mənə lazım deyil. Kimlər ki, qalacaqsa belə meydanda vuruşsunlar. Qurban mənə lazım deyil, üsyan mənə lazım. İslamı Həzrət Əli qəbul edib. Əlbəttə ki, Allahın aslanı fərqləndir. Mən 2003 mayda həyata göz açmışam, mən 2003 mayda. O vaxtı nə WhatsApp var idi, nə də Wi-Fi idi. Uşaq ikən sevinib dənizə gedərdik yayda. Dostumun batmağı dəryanı gözləyir. Görən vaxtı zəhər yadına düşür. Həyatda sirli qalan abidələr yadına düşür. Həyatda sirli qalan abidələr yadına düşür. Nizami Gəncəvidən bir nə əsər yadına düşür. Aşiqin ölməyi sevdanı gözümdən saldı. Aşiqin ölməyi sevdanı gözümdən saldı. Aşiqin ölməyi Mənim eşqim yaman sürüb çətində. Birgə ağlamaq oldu qismətində. İstəyirdik birgə gülək sevgili. İstəyirdik birgə gülək sevgili. Sən yedəni işlə gəzək sevgili. Sən yedəni... Bir günümüz yoxdur bizim belənsi qalma qalsız. Sən bu gün və şükür eylə həyat və sür xəyalsız. Bir dənə sevgi hissi var Allahadır bu salsız. Bir dənə sevgi hissi var Allahadır bu salsız. Ondan özgə sevgi məhəbbət mənə xoş gəlmir. Ondan özgə işlər övrü qatmalıyam təxminə. Sənin dəqiq işlər övrü qatmalıyam təxminə. O Allah da hökm eləyir insana həm cinsinə. O Allah da hökm eləyir insana həm cinsinə. Dəvət eylə məscidə mərsiyə deyim möminə.
taparam mən. Bəlkə sən axtardığın da məndə var, taparam mən. Bəlkə sən axtardığın da məndə var, taparam mən. Ya xəyanət eylədisə başqa yar taparam mən. Amma dostum etsə xəyanət mənə xoş gəlməyir. Amma dostum etsə xəyanət mənə xoş gəlməyir.